Kulye Vilham Hüseynoğlu, Zəngilan rayonunun Bağırlı kəndi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Vətənimiz azad olundu. Mən də başqalar kimi gedib vətənimi görmək istədim. Ona görə də prezident nümayəndəliyinə, Dərnəqəldə yerləşən prezident nümayəndəliyinə may ayının 17-sində 3 nəfər gəlib müraciət elədik. Və bizə bildirdilər ki, may ayının 31-i bir də gəlin. May ayının 31-i gəldik. Və yenə bizə bildirdilər ki, iyun ayının 13-ü gəlin. İyun ayının 13-ü gəldik, dedilər ayın axına kimi getməlisiniz. İyun ayı qurtardı. İyul ayının 26-sında yoldaşlarımızın biri getdi. İyulun 31-də ikinci yoldaşımız getdi. Mən gözləməli oldum. Gözlədim. Nəhayət avqust ayının 14-də yenidən gəldim, müraciət elədim. Mənə dedilər ki, uzağı 1-2 həftəyə gedəsən. O 1-2 həftə də qurtardı. Mən yenidən avqust ayının 28-də yenidən müraciət elədim. Bu səhər mənə dedilər ki, bəs siz təzədən qeydiyyata düşməlisiniz. Niyə? Səbəb nə göstərir? Səbəb heç bir şey mənə demədilər. Elə dedilər, bir dənə demək ki, avqust ayının 28-i gələndə mənə dedilər ki, siz qeydiyyata alırıq, gedinmirdə sentyabr ayının 28-i gəlir. Nə üçün, niyə, mən bilmirəm. Mən xalq düşməniyəm, mən nəyəm, nə üçün məni? Bax, belə bir vəzifə sahibdir. Siz oraya aparanda qrup halında aparırlar, yəni heç gedirsiniz? Yox, tək-tək, bir getdi, yancaq elə ki, kabinetlərə ayrı-ayrı getdi. Yox, yəni Zəngilana getmək istəyirsiniz də? Bəli. Ora gedəndə aparanda insanlar qrup halında avtobusla aparırlar, yox, yoxsa? Yox, kim nə imkanı var, gedir, yəni şəxsi maşını varsa gedir, gəlir, maşın tutur, gedir, gəlir. Niyə belədir? Bilmirik niyə belədir. Siz ayrıdan qeydiyyata almalıyım. Zəngilan arasınız? Zəngilan rayonunun Bağırlı kəndində. Qardaş, məni buraxın, gedin müdiriyyətin yanına, olmaz. Sentyabr ayı gəlməlisiniz. Nə üçün, niyə, bilmirəm. Bax, buna bir aydınlıq, kimsə aydınlıq gətsin ki, mənim günahım nədir, mən vətəndaşam, gedib torpağımı görmək istəyirəm. Birinci Qarabağ müharibəsində iştirak eləmişəm könüllü şəkildə, sonra şəkər xəstəsiyəm, infarkt keçirmişəm. Bu dərəcədə mən, nə üçün mən bu dərəcədə stres keçirməliyim, nə üçün mən bu dərəcədə əsəb olmalıyım? Dövlət, prezident oranı yaradır ki, insanlar rahat gedib vətənlərini görsünlər. Bunlar nə üçün mənə problem yaradırlar? Bunların qarnının dərdinə də açdılar desinlər. Görə nə üçün məni buraxmırlar vətənə? Portal vermirlər mənə getməyə. Nə üçün bilmirəm. Kimsə mənim səsimi eşitirsə, mənə səs versin, mənə icazə versin və mən gedim vətənimi görüm. Gözüm ağır xəstəyəm, bəlkə də yatdım bu gecə durmadım. Gedib torpağımı görmək istəyirəm.